Qubad Hacıyev keçmiş təmas xəttinin keçdiyi tərtərdə düşmən tərəfindən atılan atəş altında böyüyüb. 32 illik ömrü boyu 1-ci Qarabağ müharibəsinin ağır acısını yaşayıb. Həmişə də torpaqlarımızın azad ediləcəyi günü gözləyib. Həm də bu şərəfli vəzifəni yerinə yetirənlərin arasında olmağı arzulayıb. Ona görə də həqiqi hərbi xidməti başa vurandan sonra müddətdən artıq hərbi qulluqçu kimi ordu sıralarında qalıb. Ötən il sentyabrın 27-si Qubad üçün gözlədiyi gün olur. Atıcı pulemyotçu kimi cəbhənin Talış və Suqovuşan istiqamətində döyüşlərə girir. Yaralansa da döyüş meydanından çıxmır. Deyib ki, biz nəyin bahasını olursa irəliyə gedib, lazım olan nöqtəni tutmalı. Çünki arxadan gələn sanitar maşınlarını ermənilər vururmuş. Qubad bu mənada gedib. Deyiblər, Qubad dayan, deyib yox. Yəni, son damla qanımıza qədər biz getməliyik. Yenə də deyirəm, tək Qubad olmuyor. Ümumiyyətlə, döyüşən uşaqların əsəriyyəti bu fikirdə olur. Qubad Hacıyev son damla qanına qədər vuruşur və müharibənin ilk günü şəhidlik zirvəsini fəth edir. Mən şəxsən öz oğlumdan fəxr edirəm, qürur duyurum. Və bütün şəhid atalarına, analarına da məsləhət görürəm ki, oğlumuzdan qürur duyurum. Çünki bu da bir taleyin bəxş edəyi qismətdir. Hər kişinin oğlu da şəhid olur. Mənim oğlum öz silahı, vətənin, torpağı sevən oğlan idi. Yoldaşlar da gəlir, öz əsgər yoldaşları, komandiri, hamısı deyir. O, elə cəsur, qeyrətli olmasa, yaralana, yaranılana, bir evin bir oğlu yaralanıb çıxa bilər. Ayağın sarıyıb, qoyuflar ki, Qubad, burada dur, gəlib səni götürəcək. Deyirlər, bir də baxdıq ki, sürünə-sürünə silah dəlində gəlir ermənin üstünə. Son nəfəsinə kimin o istəyib ki, öz intiqamını o ermənidən alsın. Qubad Hacıyev və digər şəhidlərin qanı yerdə qalmadı. Onların arzuları həyata keçdi. Uğrunda canlarını qurban verdikləri vətən torpağı işğaldan azad olundu. Xalqımız şəhidlərimizin əziz xatirəsini heç zaman unutmayacaq, qəhrəmanlıqlarını yaddan çıxarmayacaq. Çavuş Qubad Hacıyevin şücayəti dövlətimiz tərəfindən də yüksək qiymətləndirilib. Prezidentin sərəncamları ilə ölümündən sonra vətən uğrunda və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Elnur Tofiq, Elmin İsfəndiyarov, Lalə Məmmədova, Xəbərlər.